Şuşa təkcə şuşalılar üçün deyil, bütün Azərbaycanlılar üçün vətənini, millətini sevən hər bir vətəndaşı üçün əziz bir şəhərdir, əziz bir torpaqdır, əziz bir qaladır, tarixi abidədir. Tarixə nəzər salsaq, Şuşa şəhəri zəngin və şanlı tarixə malik bir şəhərdir. Azərbaycan xalqının tarixi, ənvlərinin simbolu olan Şuşa qədim Xocalı Gedəbəy mədəniyyətinin eramızdan əvvəl 2-ci minilliyin 2-ci yarısı, 1-ci minilliyin əvvəlləri əhatə dairəsinə daxil olan ən qədim yaşayış yerlərinin birində yaranıb və daimi insan məskəninə çevrilmişdir. Şuşa ətrafındakı qədim yaşayış yerləri, o cümlədən məşhur Cıdır düzündəki Şuşa mağarası və ərazidə yerləşir və Azərbaycanın ən qədim insan düşərgələrindən biri olduğunu sübut edir. 1750-ci ildə Qarabağın əsasını qoymuş Pənahəli xan Şuşa şəhərini paytaxt elan edərək Şuşada yerləşir. Şuşa qalası da uzun illər boyu Qarabağ xanlığının paytaxtı olmuşdur. Bununla yanaşı Şuşa Pano florası ilə zəngin bir şəhər olaraq, gözəl təbiəti, coğrafi mövqeyi, saf təmiz havası ilə müalicəvi əhəmiyyət baxımından kroş şəhəri kimi də tanınır. Şuşa dağlarında xüsusi gözəliyi ilə seçilən və dünyanın heç bir yerində bitməyən xarı bülbül gülü. Bu endemik gül həm gözəl, həm də müalicəvi əhəmiyyətə malikdir. Bəli, az öncə qeyd etdi ki, Şuşa öz zəngin şanlı tarixə malik bir şəhər olaraq tanınır. Beləliklə, dəyərli şəxsiyyətləri, alim və sənətkarları ilə tanınaraq daha da məşhurlaşan Şuşada 95 şair, 22 musiqişinas, 38 xanəndə, 19 xəttat, 46 müəllim olmuşdur. Bu böyük ziyalı təbəqə Şuşa şəhərinin mədəniyyət mərkəzinə çevrilməklə burada elmi mədəniyyət inkişaf etməkdə çox böyük rolları olmuşdur. Sovet dövründə Ulu Öndər Heydər Əliyevin Azərbaycana rəhbərliyi etdiyi bir zamanda Qarabağa çox böyük diqqət qayğı göstərmişdir. Hər şeydən əvvəl Qarabağ tarixinin mədəniyyətini, incəsənətini mükəmməl bilən Ulu Öndər Heydər Əliyev Şuşa şəhərinin inkişafına çox böyük diqqət qayğı göstərir. Ümummilli lider Şuşaya zəngin və tarixi abidə Azərbaycan xalqının qəhrəmanlıq rəmzi kimi baxırdı. Şuşa memarlıq tarixi abidələri ilə zəngin olan bir şəhər olaraq Şuşa mağara düşərgəsi, Xan Saray, Gövhər Ağa məscidi, Bülbülün, Zeyf Hacıbeylinin ev muzeyi, Meydan Bulağı, İsa Bulağı, Xurşudbani Nətavanın ev muzeyləri, 4 kino teatr, Şuşa Dövlət Dram Teatrı, Mədəniyyət Ocaqlarımız, hər biri erməni bəşirlərinin işğalı nəticəsində dağıdılmış zərər görünüşdür. Lakin Şuşa abidələr şəhəri olduğunu söyləyən Ulu Öndər Heydər Əliyev qeyd edərək bildirmişdir ki, Şuşasız Qarabağ, Qarabağsız isə Azərbaycan yoxdur. Bəli, bu fikrin davamçısı Azərbaycan Prezidenti Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə rəşadətli Azərbaycan ordusunun döyüşən igid oğullarının öz əqidələrindən dönməyərək, son nəfəsinə qədər döyüşərək atdıqları uğur zəfər addımları olur. Və bugün bu torpaqların azad edilməsi xalqımızda böyük inan ruh yüksəkliyi yaradaraq, bu yol bizi Qarabağın tacı, qəlbimizin bir döyündüyü Şuşayımıza aparır. Şanlı bayrağın dalğalandığı Şuşaya. Bugün şəhidimiz igid qəhrəman oğlumuz adı səsi dillər əzbəri olan Hudayar Yusufzadənin o gözəl mahnısı Şuşada, nəinki Şuşada, bəli, Qarabağda da səslənməkdə duyulmaqdadır. Vətən müharibəsinin qəhrəman şəhidlərimizin rəmzi, qanları ilə can verdikləri xarı bülbül bugün Şuşa qalasının önündə caldırdı. Qarabağın ürəyi Şuşa, artıq sən azadsan. Bəli, bugün Şuşada Xarı Bülbül festivalının keçirilməsi Azərbaycan mədəniyyətinin dünyada tanınması ilə yanaşı, gənc nəslin mədəniyyətimizin dərk etməsinə yardım edəcək. Şuşa Azərbaycanın 44 günlük rəşadətli qələbəsinin mənəvi simvoludur. Şuşanın mədəniyyət paytaxtı elan olunması Azərbaycan tarixinə xüsusilə Qarabağla bağlı bütün həqiqətlərə işıq salacaq. Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır.